Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sosial şəbəkədə İsmailda zəlzələ baş verməsi ilə bağlı məlumat yayılıb. Sfera.az xəbər verir ki, Türkiyədə baş verən zəlzələdən sonra belə bir məlumatın yayılması insan arasında təşvişə səbəb olub. Məsələ ilə bağlı Respublika Seismoloji Xidmət Mərkəzindən APA-ya verilən açıqlamada bildirilib ki, yayılan məlumat şayədir. Qeyd edilib ki, ümumiyyətlə zəlzələ baş verən zaman bu barədə operativ olaraq mərkəzin saytında məlumat paylaşılır.